Ve hutbenin bu yerinde şimdi biz geldi çattık. Təqvallar hakkında danışır. Buyurur ki yumsi ve hemmuhu şükür. Buyurur ki gününü keçirdir. Onun için gün ərzində en əhəmiyyətli mesele şükürdür. Deməli biz şükürden danışırız. Yumsi ve hemmuhu şükür. Geceni gündüzü gecə eləyir. Yəni gününü keçirdir. Bir halda ki bunun əsas dərdi, səri, himməti, əsas bunun için en əhəmiyyətli məsələ şükürdür. Yəni şükür içində yaşayır. Şükür içində yaşayır. Şükür onun için en önemli şeydir. Şükür nədir? Şükür həmin fəzilətdir ki Allah Quranda buyurur ki və qəlilun min ibadiyə şəkur. Sizdən az bir bəndələrimin az qismi şükür eləyəndir. Açıq aşkar Allah statistik belə bil ki məlumat verir bizə Quranda. Şükür eləyənlərin sayı çox azdır bəndələrimin içində. Bəndələrimin çoxu şükür eləmir, çoxu naşükürdür. Az insana şükür alında yaşamaq qismət olur. Həmin fəzilətdir şükür ki şeytan deyir mən çalışacağım bəndələrdə bu olmasın. Bu olmasa işim düzəlib. Şeytan deyir Allah'a ki, mən elə bir iş görəcəm ki, bəndələr sənə təşəkkür eləməsin. Sənə təşəkkür etməsinlər. Şeytan azdırır adamı deyir. Azdırmağın bir mənası da budur. Şeytan bu şəkildə azdırır. Yəni, naşükür edir insanları. Şeytan deyir, elə bir iş görəcəm ki, onlar sənə şükür etməsinlər. Bunu da eləsəm, özləri bədbəxt olacaq. Da əlavə enerji sərf eləməyə ehtiyac yoxdur. 100 dənə günah gətirəcək, 100 dənə bəla gətirəcək, 100 dənə bədbəxtlik gətirəcək. Bu naşükürlük xüsusiyyəti. Şeytan zirək edir. Bilirsiniz, doğrudan da elədir. Yəni, planlı iş görür. Səmərəli iş hansıdır? Az enerji sərf eləyib, çox nəticə əldə eləyir. Bu da bu açar mövzuları bilir. Hansından yapışsın ki, onu eləyəndə 100 dənə eyb dalıca gəlir. Bir var 100 dənə günaha salasan adam, bir dəfə bir iş görəsən ki, elə onu eləsən 100 dənə günah dalıca gələcək. Şeytan da deyim, mən bunun açarını bilirəm. Bunları naşükür edəcəm və naşükürlüyü bədbəxt edəcək. Çox da bunlara zəhmət çəkməyə lazım olmayacaq. Bunları azdırmaq üçün. Bunun səninlə arası düzəlməyəcək bu insanın. Nə qədər ki bu naşükürdür, Allah'la bəndənin arası düzəlməyəcək, onda şükür xüsusiyyəti olmasa. İnsan Allah'la arasını düzəldənməyəcək və narahat yaşayacaq. Xoş yaşayamayacaq. Sağlam yaşayamayacaq. Şükür elə bir şeydir ki, bayaq dediyim kimi, ona sahib olan kimi dərhal ləzzət gəlir insana. İnsan yaşamaq istəyir. Yaşamaq istəyir o mənada yox ki, ölmək istəmir. Yaşamaq istəyir o mənada ki, həyatın, həm dünya həyatını, həm ahirət həyatını sevməyə başlayır, dəyərləndirməyə başlayır. Bizim bütün əzab əziyyətimiz naşükürlükdəndir. Bütün əzab əziyyətlərimiz. Heç vaxtı hadisələrin üstünə yıxmayın. Bugün deyil, pis gündür. Hədislərdə var, gün üçün pis gün demeyin. Yaxşı gün, pis gün demeyin. Günlərin hamısı yaxşıdır. Pis gün, biz bilirsiniz, niyə biz o qədər hadisələrin əsiriyik ki, hadisələrin cərəyan etməsindən asılı olaraq günümüz yaxşı ya pis olur. Bizim günümüzü yaxşı və pis eləyən hadisələrin cərəyan eləməsi deyil, hansı şəkildə cərəyan eləməsi. Hadisələrə bizim yanaşmalarımız, hadisələri necə qarşılamağımızdır. İşin günün keyfiyyəti budur. Gün o zaman keyfiyyətli olur. Ki biz onu düzgün qarşılayaq. Ona görə bir adam desə bugün pis gündür, hədislərdə var qiyamətdə gün şikayət eləyəcək ondan. Bugünüm deyir pis gündür. Heç vaxt günə pis demeyin, havaya pis demeyin, pis hava demeyin. Hər şey sənin yanaşmalarınla gözəl olur, sənin yanaşmalarınla mənfi olur. Və biz ki bu qədər həyatda əziyyət çəkirik, hadisələrə görə deyil o, bizim naşükürlüyümüzə görədir. Bizim hadisələri düzgün dəyərləndirməməmizə görədir. Nə vaxt bir adam gördün ki, əziyyət çəkir, çətinlik yoxa, əziyyət, çətinlik qaçılmazdır, əziyyət çəkir. Ona deyən ki, nə olub sənə ki, naşükürsən. Yəni, şükür xüsusiyyəti zəifləyib ki, sən qaşqabağlısan, acısan,
Get yoxla özünü, qanını yoxla da, ruhun da belə deyə məcazi mənada qanı varsa, qanda şükrün miqdarı azalıb. Şükrün miqdarı azalanda insanın həyatı acı keçir. Elə ki gördün həyatın çox acıdır, baxış bucağını dərhal dəyiş, yerini dəyiş ki başqa yerdən baxasan. Elə dəyiş ki təşəkkür eləyə biləsən. Onda hər şey dəyişəcək. Biri sənə badalaq vurur, biri sənə qarşı hansısa bir səhv addım atır, səni nədənsə məhrum eləyir. Deyəcəksən ki, ilahi, təşəkkür edirəm sənə, sən istədin lütf eləyəsən, məni, mənə ziyanlı şeydən məhrum eləyəsən. Çox şükür sənə, təşəkkür edirəm. İndi ortada bu adam cəhənnəmə gedəcək, o heç. O badalaq quran məsuliyyətdən azad deyil. Onun özünün hesab kitabı Allahla var. O heç. Amma mən bu neymətdən ki, bu məni məhrum elədi, mən axı pərdənin arxasında səni görürəm ilahi. Yəqin bu mənim zərərimə idi, mənə lazım deyildi və bu mənə gəlib çatmadı. Qan qaralmır, narahat olmursan, məyus olmursan. Mən sənə şükür edirəm, bu məhrumiyyətə görə hələ sənə borcluyam da. Heç belə bir hal yaşamışsınız ki, Allah bir şey verməyə sizə, deyəsiniz ki, mən sənə borcluyam buna görə. Harada deyil adam. Ona görə Allah deyir ki, az da şükür eləyənlər azdır. Nəinki narahat olmayasan, hesab eləyəsən ki, bu mənə çatmadısa minnətdarlıq düşür Allaha. Deməli, bu zərərli şeydir. Mən bilirəm ki, indi bu adam mənə badalaq qurdu, o adam mənə mane oldu. Mən bir şey bilirəm ki, hər şey sənin əlindədir. Hə? Yaxşı, bunları bildiyibə sən mənə bunu yetirmədinsə, deməli, mənə nəsə lazım deyildi. Və çox sağ ol, minnətdaram. Şad olursan ki, sənə bunu yetirmədi. Baxış bucağına baxın həyat. Şad olursan, sevinirsən. Sən lap birini cəhənnəmə də göndərmək bahasına məni bundan məhrum elədin ki, bu ziyan mənə gəlib çatmasın. Bu zərər mənə gəlib çatmasın. Belə olsun, itirdiyindən daha çoxunu əldə eləyəcəksən. Çox şeylər əldə eləyəcəksən. Bütün aləmin rəngi dəyişəcək sənin üçün. Tamam, başqa rəng alacaq. Mən bunu danışa-danışa da bilirəm ki, yenə də bizdə bu xüsusiyyət yaranmayacaq bir xütbə ilə. Bu xütbələr kömək eləyir ki, adam geçsin, bir dəfə danışın, doğrudan düzəldi. Fikir verərsiniz özünüzə, görəcəksiniz ki, yenə də çətin olacaq bu xüsusiyyətə sahiblənmək. Halbuki çətin olmamalıdır, biraz üzərində dayanmaq lazımdır. Bayaq dediyim kimi, şükür elə bir neymətdir ki, ahirətdə ki, nələr verəcək Allah özü bilir. Ən mükafatı tez gələn xüsusiyyətdir. Şükür eləyən kimi şadlığı gəlir. Başqa şey də belə deyil. Şükür eləyən kimi dərhal mükafatı nağd verilir adama. Şükür elə bir xüsusiyyətdir ki, onun olmamağı bütün narahatlıqların əsasıdır. O yoxdursa insanda, insanın həyatında heç nə yoxdur. Heç nə yoxdur. Xaricdən insanı isə xoşbəxt eləmir. İnsanın daxilində olan bu haldır insanı xoşbəxt eləyən, bu yanaşmadır.